Gün psixoloqlarla görüşlə başladı. Uşaqların daxili aləmini üzə çıxarmaq və müsbət yöndə təsir etmək üçün görüş keçirildi. Hal-hazırda isə daha çox biz şəxsiyyədən, daha individual proseslərə diqqət yetirməyə çalışırıq. Hansı ki, onlardan biri də emosiyalarımızdır. Emosiyaların ifadə olunması, onları necə daha düzgün şəkildə göstərə bilərik və s. Hansı ki, bu yeniyetmələrdə daha böyük rol oynayır. Yəni, onların təməl daşını qoyur da, belə deyək, növbəti addımlarda. Günün davamında peşəkar müəllimlər tərəfindən rəqəmsal dünya ilə tanışdıq və proqramlaşdırma mövzusunda təlim keçirildi. Biz burada kosmik gəmi və kosmonavtda olan bir yad planetdir və kosmik gəmi quraşdırmışıq hələ ki. Bura çox əyləncəlidir və buranı sevdim. Qalatasaraydan Fenerbahçe'nin logosunu eləyirik. Mən özüm Fenerli olaraq Fenerbahçe'nin şeyini eləmək istəyirəm. Burada əylənik və ayağa durmalıyıq. Daha sonra düşərgə iştirakçılar arasında intellektual oyun keçirildi. Uşaqlara ümumilikdə 20 sual təqdim olundu. Oyunun sonunda ən çox xal toplayan komanda qalib elan edildi. Bu yarışmada 20 sualdan ibarət idi. Orada bir-bir suallar verirdilər və 8 komanda var idi. Biz burada, mən dahilər komandasının kapitanıydım və biz birinci yerə çıxan 4 komandadan biri olduq və oyun çox maraqlı keçdi. Bu gün mənim üçün çox maraqlı keçdi, əsas da bu oyun. Üçüncü olsaq da bu həyəcan bizə çox xoşbəxtlik bəxş elədi. Həmidə xanım Ağayeva, Çingiz Qəniyev, Aydan Əliyeva, Rauf Məmmədov, ASTV Xəbər.